Real TV İstanbul'dan xəbər verir. Hazırda Musiat Expo 2020 sərgisindəyik. Müstəqil, sənayeçi və iş adamları birliyinin təşkilatçılığı ilə keçirilən bu sərgidə Azərbaycan da təmsil olunur. Kiçik və orta biznesin inkişafı agentliyinin təşkilatçılığı ilə bax, bu cür möhtəşəm bir stand qurulub ki, bu stand artıq hamıya məlumdur formasından. Qarabağımızın incisi Şuşa şəhərində yerləşən yuxarı Gövhər Ağa məscidinin formasında dizayn edilib və bundan başqa təbii ki stendimizin şüarı da zəfərimizin şüarıdır. Qarabağ Azərbaycan şüarı ilə İstanbulda iş adamları bax bu stendi izləyərkən həmin bu şüarı da görmüş olur. Eyni zamanda onu da vurğulayım ki məhz burada yəni Musiat Expo 2020 sərgisində işğaldan azad edilən Qarabağımızın iqtisadi və investisiya potensialı iş adamlarına göstərilir və təqdim edilir. Burada bir çox Azərbaycan şirkəti təmsil olunur stenddə və ümumiyyətlə deyim ki, bu Expo 2020-də 80-dən çox ölkənin beynəlxalq şirkətləri iştirak edirlər ki, onlar da məhz bu stenddə həmin Qarabağımızın iqtisadi və investisiya potensialı ilə tanış olurlar. Maraq həddindən artıq böyükdür. Amma öncə gəlin eşidək kiçik və orta biznesin inkişafı agentliyinin idarə heyətinin sədri Orxan Məmmədovu. Daha sonra isə təbii ki stendin içində bir tur atacaq. Bu sərgi Musiat Expo 2020 sərgisidir. Hər iki ildən bir keçirilən sərgidir. Türkiyənin müstəqil sənayeçilər və iş birliyinin keçirdiyi bir sərgidir. Bugünkü sərgimizdə və stendimizdə biz Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi və Kiçik Orta Biznes İnkişafı Agentliyinin birgə stendi ilə təmsil olmuşuq. Stendimizin adı da gördüyünüz kimi Qarabağ Azərbaycandır. Burada çox özəl bir halından ibarətdir. Stendimizi iki yerə bölmüşük. Bu ilk növbədə mövcud investisiya potensialımızdan bəhs edir. Bu mövcud sənaye potensialı, dağ mədən sənayesi, turizm potensialımız və əlbəttə ki, işğaldan azad olunan torpaqlarımızda investisiya potensialı və hansı imkanlar var ki, bu torpaqlarda görülə bilər. Və gördüyünüz kimi özəl olaraq bizim stendimiz Şuşa şəhərinin təsvirləri ilə rəmz olunub bu stendimiz və bu da çox böyük maraq doğurur. Buranı ziyarət edən sahibkarlar tərəfindən həm Türk həmkarlarımız, həm də başqa müsəlman ölkələri sahibkarları tərəfindən. Və burada əlbəttə ki, biz işğal olunmuş torpaqlarda dağ mədən sənayesi, qızıl sənayesinin inkişafı və burada hansı ki imkanlar var ki, burada görülsün və hesab edirik ki, gələcəkdə də biz dövlət olaraq bütün infrastruktur tərəfini görünəndən sonra böyük investisiyaya cəlb ediləcək bu bölgələrimizə. Və ümumiyyətlə, maraq necədir hazırda bu sərgiyə gələnlər arasında Azərbaycan stendinə? Maraq çox böyükdür, söylədiyim ki, və dünənləri açılışda Türkiyə Respublikasının Sənaye və Texnoloji Naziri Canan Mustafa Varank sərgimizi ziyarət elədi. Həmçinin Musiat Başqanı da, rəhbəri də buranı ziyarət elədi. Çox böyük maraq var, onlar da öz xeyir duasını verir və sabah da biz Türkiyə Respublikasının rəhbəri Canan Rəcəb Tayyip Erdoğanın gəlişini gözləyirik və inşallah o da stendimizi ziyarət edib mövcud potensialla tanış olacaq. Və bəli, dediyim kimi daxil olaq hazırda stendimizdə nələr var və hansı şirkətlər təmsil olunur, kiçik bir tanışlıq olsun eyni zamanda. Hazırda görürsünüz, ümumiyyətlə maraq bu Expo 2020 iştirakçıları tərəfindən də böyükdür. Eyni zamanda yerli media tərəfindən də böyük maraqla qarşılanıb stendimiz. Onların işinə mane olmayaq, Rüfət gəl burada birinci göstərək nələr var. Azərbaycan istehsalı olan preparatlar nümayiş etdirilir, yəni dərman preparatları. Bundan başqa tikinti sahəsinə aid olan şirkətin öz kiçik bir stendi var bu stendin daxilində və bundan başqa Azərbaycanda xüsusilə də Qarabağın irsi, Qarabağın mədəniyyəti və Qarabağda istehsal edilmiş vaxtı ilə məhsullar nümayiş etdirilir və bundan başqa Kəlağayımız da var. Kəlağayımız da nümayiş etdirilir ki, bu həm belə deyək bir
iqtisadi və investisiya potensialının tanıtımı ilə bağlı olan bir sərgidə eyni zamanda təbii ki, Azərbaycan da öz işğaldan azad edilmiş Qarabağının öz mədəni irsini təqdim etmiş olur. Bu sərgiyə gələn və stendə baxış keçirən şəxslərə Xarı Bülbül təbii ki, Qarabağımızın və Şuşamızın əsas simvollarından biri olan Xarı Bülbülün də adına mütləq şəkildə burada rast gəlmək olar. Az öncə dediyim kimi kəlağayımız var və digər məhsullarımız yerləşdirilib. Eyni zamanda Şuşamızın, Qarabağımızın incisi olan yuxarı Gövhər Ağa məscidi formasında dizayn edilmiş stendimizdə və təbii ki, burada Azərbaycandan hazırda iştirak edən şirkətlərin potensialı da tanıdılır və bax, bu cür bir dərgi var, hansı ki burada çox maraqlı nüanslar var. Nəyə görə? Çünki Azərbaycanın işğal edilmiş ərazilərində investisiya yatırmaq istəyən sahibkarlar üçün nəzərdə tutulub. Yəni, məsələn, siz Kəlbəcərə hansı sahədə investisiya yatıra bilərsiniz, hansı işləri qura bilərsiniz? Bax, bu formada bir jurnal dərc edilib ki, burada da Azərbaycanın işğal edilmiş daha sonra təbii ki Azərbaycan zəfər qazanaraq onu geri qaytardığı rayonlarının investisiya potensialı nümayiş etdirilir və Azərgold şirkəti də təmsil edilir. Bu sərgidə Azərgold şirkəti öz qızıl və gümüş deməli məhsullarını da burada sərgiləyir. Necə ümumiyyətlə maraq? Salam, maraq çox gözəldir. Biz əsasən Pakistanlı türklərin daha çox marağını gözləyirik. Bu da təbiidir, amma ümumiyyətlə bilirsiniz, bu beynəlxalq sərgidir. Bir çox ölkələrdən ziyarətçi var. Biz də Azərbaycan məhsulunu, Azərbaycan qızıl və gümüşünü sərgiləyirik. Təşəkkür edirəm, yorulmayın. Çox sağ olun. Bəli, bax, belə kiçik bir tanışlıq oldu, kiçik bir gəzinti etdik Azərbaycan stendində. Bir daha qeyd edeyim ki, bu stend kiçik və orta biznesin inkişafı agentliyinin təşkilatçılığı ilə məhz Musiat Expo 2020 sərgisində yaradılıb və kifayət qədər də marağa səbəb olub. Real TV Musiat Expo 2020-dən və təbii ki, Azərbaycan stendinin tam da önündən xəbər verirdi.